Sizin səhət proqramı bu gün yenidən sizinlədir. Sizin səhət proqramının bugünkü qonağı İstanbul Klinikasının uroloq androloq həkimi Behnam Kazimidir. Xoş gəlmisiniz, doktor. Xoş gəlmisiniz. Salam. Necəsiniz, doktor? Çox sağ olun, təşəkkür edirəm. Doktor, istərdim tamaşaçılara özünüzü təqdim edəsiniz. Bugün hansı mövzudan danışacaq, onunla bağlı danışaq. İnşallah. Birinci salamlayıram bütün həmvətənlərimizi, bütün insanlar ki, bizi izləyirlər, xüsusən Lider TV-ni, bu möhtəşəm TV-ni izləyənləri. Salamlayıram Lider TV-nin rəhbərliyini ki, bu şəraiti biz üçün yaradıb və çox minnətdarımı bildirirəm. Bilirsiniz ki, biz uzun müddət uroloji, androloji fəaliyyətlə məşğuluq və Azərbaycan xalqına xidmət edirik, xidmət göstəririk. İndi hal-hazır İstanbul Klinikasında fəaliyyət göstərirəm, uroloq, androloq kimin. Mən təhsilimi İran İslam Respublikasında bitirmişəm. Sonra Amerikada, Amerika cəmiyyətinin üzvüyəm uroloji və androloji və xüsusən sonsuzluq üzrə və androloji üzrə onların həqiqi üzvüyəm. Orada dərsimi təkmilləşdirmişəm və indiki hal-hazır İstanbul Klinikasında və sizin xidmətinizdəyəm. Bugünün mövzumuzu qoyaq uroloji və androloji problemlərlə bağlı və bunu neçə bölgü ilə bölgəyək. Birinci, başlayaq uşaqlıq zamanında. Cəmat elə bilir ki, uroloq, androloqa ancaq böyük yaşlarda ehtiyac olur, amma həqiqətən belə deyir. Yəni, uşaqlıq zamanı, hətta o zaman ki, doğum otağında uşaq əmələ gəlir, xüsusən oğlan uşaqlar, orada o zaman onda uroloq, androloq onu baxır, ehtiyacı var onu baxmağına, çünki inkişafına görə həmin orada gərək nöqtəni qoysun ki, həm bu düzgün inkişaf tapıb ya yox və bunda bu cinsiyyət orqanı xüsusən düzgün istiqamətdə əmələ gəlib ya yox, ya nəsə ona kömək eləmək lazımdır. Yəni, uroloq və androloq o zaman ehtiyac olur. Sonra uşaqlar üçün danışacaq, bugün valideynlərə tövsiyəmiz olacaq ki, bu xüsusən 5-6 yaşdan sonra əgər CD saxlaya bilməyən uşaqlar, gecə CD saxlamayan uşaqları CD salmaq yerlərində enorez sayılır və o enorezis bir problemdir. İndi valideynlər üçün çox böyük bir problem olur. Bəzən saxlayırlar ki, bu yeniyetmə zamanı özü keçər gedər, ya nəsilimizdə var imiş, bu keçər gedər, amma belə də deyil. Atasında var idi, uşağında da var, bəli. Bu belə deyil, ondan o mövzudan danışacaq, sonra yeniyetmə zamanı ehtiyac var, mütləq valideynlərə tövsiyəmiz odur ki, uşaqlarınızı uroloq, androloqa göstərin. Çünki ondan sonra inkişaf dayanacaq, yəni nə varsa o yeniyetmə zamanı, hormon təşkilatı və əsəb sinirlə əlaqədar o zaman inkişaf dayanacaq. Və ondan sonra valideynlər təbii ki, hər valideyn məqsədi odur ki, evladı evləndirsin və ondan nəsil törənsin, nəvə görsün. Onda o zaman mütləq uroloq, androloqa ehtiyacları var. Və sonra gəldik ki, 40 yaşdan sonra xüsusən kişilərdə ki, mənim profilimdir, kişilərdə başlayır prostat vəzi problem törətmək və sonra nəhayət get-gedə cinsi zəifliklə əlaqədar problem yaranır və nəhayət sonsuzluqla əlaqədar biraz məlumat verəcəyik ki, bu nə məsələdir və niyə indi gündəm mövzudur və sonsuzluğa qarşı nə eləmək ola bilər. Buyurun, doktor. Bəli. İndi başlayıram uşaqlara, xüsusən dedim, o zaman ki, newborn, yəni uşaq dünyaya gəlir doğum otağında, ehtiyac var ki, onu uroloq, androloq baxsın. Çünki uşaq 9 ay ana bətində ananın hormonların təsirin altında qalır. Və əgər orada cinsiyyət orqanizmi ki, o zaman istəyir 2 aylıqda, o zaman ki, hamilədir ana, 2 aylıqda orada hormonlar dəyişiklik olur. Yəni, əvvəl toçqalar hormon təsiri altında ola bilər Müllerian və Wolf toçqalar var, ola bilər geçsin Müllerian tərəf, ola bilər Wolfian tərəf geçsin. Wolfa tərəf geçsə, əlbəttə ki, qadın xeylağı olacaq və Müllerian tərəf geçsə, bu kişi xeylağı olacaq, ya əksinə. Və bunu gərək əvvəlcə bilsinlər. Yəni, əgər hormon təsiri altında qalsa qadın, androjen hormonları istifadə edir, səhvən bilmir hamilədir. Anabolik dərmanlardan verilə biləsinə, yaxud ki, androjen dərmanlardan istifadə edir, ya glukokortikosteroidlardan istifadə edir və orada o dəyişiklik olur. Dedim, Wolf Müllerianə çevir və Müller Wolfa çevirə bilər. Və indi natəmam olur. Yəni, cinsiyyət başqa şeydir, genetik başqa cürə göstərir. Ona görə çox diqqət lazımdır. Həmin o momentdə uşağa baxırlar. Əgər uşağın, xüsusən oğlan uşaqlara dedim, əgər xayası yuxarıda qalıb, onu test ilə, orada test var, Bartu, Ortolani, orada eləyir həkim, baxır, görür ki, bəli, burada çanaq yerindədir ya yox və həmçinin onun xayasına o momentdə baxır ki, o xaya
gəlib düşüb kanalında kisədə yayıq. Olmasa ehtiyac var məlumat versin valideynlərə və biz çox görürük ki, gətirirlər bizim yanımıza uşaq 5 yaşı, 6 yaşı, 10 yaşı hələ xaya yuxarıda kanalda qalıb, amma valideyn bilmir, gözləyir ki, bu tüşsün aşağı. Və bunu bilin ki, əgər kriptorkidizm olsa, mənalı bir mənalı bunun mənası var ki, bunu gərək əməliyyatla yerinə qoysunlar və düzəltsinlər. Ona görə yaş yarıma qədər, yəni 18 aya qədər zaman var. Valideyn gərək nəzarət altında saxlasın uşağını. Həkimə aparsın, gətirsin. Həkim onlara zaman verir. Dərmanın, məxsus dərmanın verir. Mühitinə deyir, hansı mühitə saxlasınlar, hansı vannada otursunlar, nə temperaturu. Əgər o kanala gəldi, kanaldan düşdü və salam. Olmadı. Əks halda əməliyyatlıqdır. Əlbəttə ki, təksinə təəssüf ki, bəzi həkimlər səhv halda bunu iynə ilə, hormonla, XG hormonu vururlar ki, o hormonla gəlsin, düşsün aşağı. Belənçi hallarda cəmi 10% nəticə yaxşı olar. 90% orada qalır. Çünki 3 hissədən ibarətdir qarın boşluğunda ta gəlsin kisədə düşməyə. Ola bilər qarın hissəsində olsun, ola bilər kanalın içində, orta yuxarı hissəsində ya ola bilər ki, düz kanalın ağzında qalsın. O da şans çox zəif olar əgər yuxarıda qalmış olsa. Ona görə valideyn diqqət eləsin, qonşunun sözü ilə, kim səvasız adamlarla sözünə getməsin. Çünki olan uşağını şikəstə təməli eləyir. Gətirsin, həkimə göstərsin, uroloq, androloqa göstərsin, o müayinə eləyəcək, uzi bizə dəqiq deyəcək ki, bu harada qalıb. Əgər palpasiya olan xaya olsa, o dəyər əməliyyat eləsinlər. Xayişim odur ki, gecikməsinlər. Onu 18 aya qədər, bütün ədəbiyyat və kitablar deyib. Ay saxlayaq, hələ 5 yaşı özü düşəcək, əmisi belə idi, düşəcək. Yox, belə hallarda bunu qəbullanmırlar heç kəs və uşaq şikəst qalır. Əgər xaya qalsa yuxarı, yaş biraz yuxarı getsə, mütləq onu çıxartmalıdırlar. Onda orkopeksi lazım olacaq. Da onda məcburdurlar ki, orkoptomi eləsinlər. Onu götürsünlər tamamilə. Və heyf olar, uşaq şikəst olar, 50% olar. Ona görə bu məsələyə toxunduq, yəni kriptorkidizmə toxunduq. Kriptorkidizm özü səbəbdir sonsuzluğa. Bunu niyə təkcil elədik? Çünki bu, əgər bunu düzətməsələr, bu həmin uşaq 50% sayılır. Gəlir sonsuzluğa, o tərəf, ümumiyyətcə bir tərəfli kriptorkidizm var, 90% bir tərəflidir, çoxu sağ tərəfli olar, amma ola bilər ki, iki tərəfli də olsun. Və əgər bu iki tərəfli olsa, uşaq sonsuz olacaq. Bunu evləndirirlər. O qədər mən görmüşəm belə xəstələri ki, gətiriblər. Bunu cavanlıq vəxti əskərlikdə biliblər, müayinədən keçəndə biliblər ki, bunda iki tərəf kriptorkidizm. Əməliyyat ediblər və sonra evləndiriblər. Uşaq da utanıb deməyib. Evləndiriblər və sonrası nə oldu bu? Bəs bu o qızın günahı nə idi ki, gəldi buna əlaqə bağlayıb, indi gəlib bununla evləndirib, ailə qurub, heç də. Yaxşı olardı ki, evlənməmişdən öncə. Öncə, bu da bir məsələdir. Hələ buna da toxunacaq inşallah. Bəs o zaman diqqət lazımdır, uroloq, androloqa ehtiyacdır. Gəlir həmin uşaq, əgər bu məsələni qoyuruq bir tərəfə, uşaqlarda dedim, həmin o zaman ola bilər ki, onlarda qırış da əmələ gəlsin. Yəni o yırtıq olsun, o kanal açıq olur, bağırsaq gəlir orada kanal. O yırtığa da baxırlar. Ola bilər ki, bəzən xayanın ətrafında vadyanka deyirsiniz, maya olsun, hidrosel olsun, hidrops olsun. O da bir məsələdir və onu da gələk üstündə tez sürsünlər. O hidrops o xayanı boğa bilər orada, beynən gedə bilər, damarları dar ola bilər, funksiyasını itirə bilər. Bəs görürsünüz, hələ uşaq təzə dünyaya gəlib, amma uroloq, androloqa ehtiyacı var. Doktor, bu tez rast gəlinir bu? Çox-çox, tez-tez rast gəlinir. Və uşaq, analar bilmir, valideynlər bilmir. Bu təmiz bir maarifləndirməkdir. Çox deyirəm, lider kanalında çox mən minnətdarımı bilirəm ki, bizə bir fürsət verib ki, bunu maariflendiririk və bilsinlər ki, doğrudan həqiqətən uroloq-androloqa ehtiyac var. Amma nə hər uroloq-androloqa da. Yəni, gedin, təhqiq edin, səvadlı yer, yaxşı bir yeri tapın ki, uşağı şikəst eləməsin. Onların eləməyi də, düzgün aparmağı da özü bir çətin bir məsələdir. Sadə deyil. Uşaqlar 5 yaşdan sonra yerin istatmamalıdırlar. Sidik atmamalıdırlar. Çünki bunu bilməliyik ki, bütün uşaqlar gecə nəcəsi saxlamağı öyrənir beyin birinci. Günüzlər uşaqlar sidiyi saxlamağı öyrənirlər. Amma əksinə gecə sidiyi sala bilərlər, günüz nəcəsi saxlamaya bilərlər. Yəni bu təbiətin qaydasıdır. Bir uşaq birinci öyrənir nəcəsi gecə saxlamağı, yuxuda. Pəs orada innervasiya
bir-birinə əlaqəlidir. Yəni toçqalar var. Simpatik, parasimpatik. Tamamilə bu simpatik, parasimpatik nervlərlə işləyir. Orda tamamilə deyə bilərik ki, L2 və L4 arası fəqərədə və S1, S3 arası, S4 arası fəqərədə orada innervasiya həm CD2-səni kontrola saxlayır, həm yoğun bağırsaq və ampul və kanalı düz bağırsağı kontrolda, ampulu kontrola saxlayır. Və uşaq yavaş-yavaş o sfinkterləri möhkəm saxlaya bilir və iradi halda düşə bilər. Orada xüsusən CD2-də 2 sfinkter var. Bir qeyri-iradi, bir iradi. Ana 2 yaşdan sonra uşağını yavaş-yavaş pampersdən ayrılır və ona öyrədir ki, gərək qarşıq deyəsiniz. Qarşıqda otursun və cişin desin. Hava hiss elədi ki, belə bir vəziyyət var, tez mamaya deyir və onu otuzdurur. Yəni, öyrənir ki, yavaş-yavaş o qeyri-iradini iradiyə çevirsin. Bir dənə qeyri-iradi qalır, bir dənə iradi. İkisi də simpatik, parasimpatik nevlərlə işləyir. Hələ gəlin bura, ana uşağı təzyiq altında saxlayır. Bir dəfə uşaqdır, hələ yavaş-yavaş bu gələk beyinlə əlaqədar, onurğa, beyinlə əlaqədar, beyin mərkəzləri onu kontrola salsın, yavaş-yavaş uşağa, uşaq özünü ələ ala bilsin bu vəziyyəti. Amma uşaqlarda təzyiq altında saxlayırlar, uşaqları döyürlər, evdə söz-söhbətlərlə əlaqədar uşaq qorxur, qorxu, həyəcan, uşaq heç vaxt o kontrolu əldə edə bilməyəcək. Yavaş-yavaş get-gedə 5 yaşdan sonra qorxur, kabus görür bəzən, diskinir uşaq, şey olur, sidik salır. Bu sidik salmaq yavaş-yavaş birinci bel boşluğu əmələ gətirir. O sfinkter heç vaxt möhkəm olmayacaq. Çünki burada məşq yoxdur, burada idman yoxdur. Bu həm bədən quruluşu ilə əlaqədədir. Həm sinir, həm psixoloji təsir çox onda rol oynayır. Əgər dedim, validən uşağı təsir altında saxlasalar, təzyiq altında yerləşdirsinlər uşaqlarını ki, hə, niyə bu gecə belə olmadı, niyə sabah yox? Bunu gərək biraz da maraqlandırsınlar uşağa, padırqa versinlər, hədiyələr versin. Əgər bir gecə quru yatdı, sabahsı onu təşviq eləsin ki, nə yaxşı oldu, məsələn, bu məsələ belə yavaş-yavaş keçsin. Amma bunun patologiyası var. Yəni, və iki forma sayılır. Biri ibtidai, yəni əvvəldən, əzəldən uşaq saxlaya bilməyib, hətta valideynlər var, etiraz edir, demək, yox, mən uşağıma heç vaxt indiyə qədər bir dənə güldən nazik deməmişəm. Niyə uşaq sidi saxlayır? Bəli, burada patologiyası da var. Patologiya dedim, biri beldən, biri sidi kisənin özü, trigon və onun əzələsi və biri sfinkterlər və biri sinir sistemlə əlaqədar. Doktor, bu mövzunun nə əlaqəsi var? Əlbəttə ki, dedim, fizioloji şərait var və qeyri-fizioloji. Fizioloji şəraiti mən deyirəm, sonra fiziki şəraitləri də danışacaq, yəni mühitdən də danışacaq. Biri mühiti, dedim, təsir və ananın hərkəti, atanın, valideynin hərkəti. Əlbəttə, mühit isti, soyuq mühitdə təsiri var, nəmişik yerdə yatmağa təsiri var, amma çoxu psixoloji təsirlər. Çoxu psixoloji təsir. Və burada patoloji əmələ gələ bilər sinir sistemi ilə. Uşağa baxanda, yenə deyirəm, uşağa neoborn olanda, yəni doğum evində baxırlar. Əgər uşağın belin üstündə ləkə olsa, Mongolian spot deyirlər ora. Mongolian spot ola bilər, orada ləkə, karışnev, qəhvəyi rəngi ləkə olsa, ola bilər. O nəyə göstərsin? O göstərir ki, orada simpatik, parasimpatik toçqaları normal əmələ gəlməyib. Əgər ləkə var, ləkə olsa, ola bilər ki, biz çox görmüşük ki, orada fəqərə arasında aralıq var, məsafə əmələ gəlir. O məsafəni də spina bifida deyirlər. Spina bifida var və çox nazikdir, çox incədir və o gözdən qaçır, görmürlər. Və sonrası götürürlər uşağın belini də artırırlar, nə inirlər? Onlar hamısı zədə qoyur uşağı. Spina bifida ola bilər, Mongolian spot ola bilər, ləkələr ola bilər orada, onurğa sistemi yəni mükəmməlləşməyib. Ananın bətində uşaqda problem olub. Həmin bu uşaq sinir sistemi və innervasiyası, simpatik, parasimpatik nevrlə əlaqədar problemli olur və orada o əzələni, o trigon əzələni orada spazma verə bilmir, sidiksə düzgün inkişaf tapa bilmir, böyrək süzür, sfinkterlər kontrola saxlaya bilmirlər və uşaq primitiv vəziyyətdə, yəni əvvəldən, əzəldən uşaq saxlaya bilmir. Ola bilər ki, uşağın da sidik səsi inkişaf tapmasın. Yəni, görün, baxın, bir problem də burada əmələ gəlir. Hər normal insanda, böyük insanlarda hər dəqiqə 2 milli, 2 böyrək sidik ifrazat eləyir. Hər dəqiqədə. Yəni, hər saatda 120 milli sidik ifrazat olur. Hər bir normal insan gərək 4 saat ərzində özünü saxlaya bilsin. 5 saat ərzində özünü saxlaya bilsin. Yəni, əgər 4-5 saat arasında saxlasa, 500 miligram təxminən bir sidik kisəsi normal insanda, 75 kilo adam normal bağlıq insanda saxlaya bilir. Uşaqlarda əksindədir. Hər dəqiqə 1 milli ifraz olur. Və bu həmin ifrazat gecələr yarı-yarı.
yarı düşür. Yəni böyüklərdə olur 1 milli hər dəqiqədə, uşaqlarda olur yarım, 0.5 olur. Və orada antidiuretik hormon ona çox rol oynayır. Orada səbəb olur ki, böyrəyə fərman verir ki, az süz. Çünki bu insan istirahətdədir və orada hormonlar, çox xeyli mexanizmlər var ki, mən çox sadə deyirəm. Beyin deyir ki, böyrək az süz gecələr. O az süzmək mənası odur ki, uşaq 8 saat yata bilsin. İnsan 8 saat özünü saxlaya bilsin. Hər şey yarı-yarı oldu və yuxarıda kontrol var. Ola bilər, o yuxarı kontrol beynən getdi. Antidiuretik yoxdur, zəif olur. Böyrək də əvəzin ki, yarım milli süzsün, 1 milli süzür. Günüz kimin. Və uşağın sidik səsi balaca qalıb və tez-tez ifraz olur. Ana var ki, valideyn var, gəlir mənim yanıma, deyir ki, uşağımda 2 dəfə, 1 dəfə də duruzduram, yatızdıram, təzəşdən 1 dəfə də eləyir. Ona görə ki, burada yuxarı hissədən tutmuş antidiuretik hormon ki, hipofizin arxa hissəsindən ifrazat olur, ta kanalda hamısı problemlidir. Yəni, heç bir fərman aparmır. Nə hormon vasitəsilə, nə sinir vasitəsilə, nə isfənkter onu saxlaya bilmir. Bəs bu primitiv bu vəzdir. Valideynlər gələ müraciət eləsinlər. Düzgün istiqamət, uroloq, androloq lazımdır ki, bunu yuxarıdan aşağı qədər tutsun. Əgər vay əgər o valideyn ki, bilsin uşağı, biraz da nevroloji xəstəlik var onda, kəllə təzyiq olur, belə şeylər var da, onu gizlətsin və deməsin. Məcburdur həkim neçə dəfə hansı bir yolları yoxlasın. Kəşk ki, valideyn bütün anamnezi nə varsa versin həkimə, uşağın nə problemi varsa onu desin, həkim düzgün həllini tapsın. Burada dedim, primitiv vəziyyət budur. Amma bəzi uşaqlar da var, çoxu yaşda quru yatıblar. Sonra məsələn bu məsələ hadisə baş verib 7 yaşdan sonra, 8 yaşdan sonra. Orada mütləq patoloji var. Də bunda indi uroloji müdaxiləsi vacibdir. Uroloji müdaxiləsi. Əvvəldə primitiv olsa çox sadə. CD analizi ilə, bir dənə uzi ilə İşimiz kifayət edir, bir də böyrək funksiyalarına, funksiyası. Amma ikinci səbəb olsa, məcburuq ki, daxildən də bir müdaxilə eləyək, məcburuq ki, şəkillər çəkək, məcburuq ki, daxildə əgər lazım olsa, sistoskop ilə yuxlamaq lazımdır. Çalışır ki, uşaqlarda belə şey olmasın, ya VCUG olsun, can. Malicə müddəti uzun çəkəcək? Bəli, biraz da malicə müddəti uzun çəkəcək. Enorezis bir problemdir ki, əgər deyirəm, düzgün istiqamət versən həkim, həmin o momentdə 2 gün dərmanı mən verirəm, 3-cü günü qupquru yatır uşaq. Amma o, o mənası deyil ki, təki dərman vasitəsilə. Əlbəttə, həkim tapıb ki, hansı toçqa zəifdir və hansı toçqa lazımdır ki, gücləndirsin. Amma valideyn, 50% həkimdir, 50% valideyndir. Valideyn gələ mühiti düzəlsin, necə ki, siz vurguladınız. Mühit, yataq mühiti düzgün olsun, uşağın tam istirahatı sərbəst olsun, əsəb siniri qətiyyən uşağa əsəb sinirində toxunmaq olmur, əgər haradasa bir səhv bıraxdı, uşağı döymək olmur, təzyiq baskı altında lazım deyir və həmçinin yemək rejimi, uşağın yemək rejimini də gələ düzəsinlər, gecə lazımdır ki, uşağa qıcıq verən maddələr verməsinlər, xüsusən trigon və sidik sənin əzələsi hamısı orada qıcığa çox təsir bağışlayır. Yəni orada pomidordur, yumurtadır, badımcandır, şokoladdır, xüsusən deyirəm və ədəviyyalardır. Lazım deyir gecə uşağa vermək, badamdır. Bunlar hamısı qıcıq verir, simpatik, parasimpatik nervini qıcıq verir. Bir olar, bir də lazım deyir ki, gecə uşağa çox su içirtdirmək. Uşaqlarımızı otuzdururuq yanımızda, yemiş, qarpuz, çayı saxlayırıq, saat 12-yə qədər də uşaq yeyir, yaxud ki, duzlu yeməklər veririk biləsinə, uşaq su tələbatı olur. Su içir, gelir, pastıla yastığa yatır, yastığa başına üstünə yastığa qoyur, yatır, səhərə qədər 2 dəfə də o məcbur olur da, uşağı doldurmuşsunuz, uşaq su içib, məcburdur, ifrazat da tez olur. Ona görə bunları da düzətmək lazımdır, bu rejimə də salmaq lazımdır ki, uşaq bu bəladan qutarsın. Əlbəttə ki, bizə müraciət eləyən, xüsusən vurğuluyuram, İstanbul klinikasında indi çalışıram, fəaliyyət göstərirəm, mükəmməl həm aparatura, həm mükəmməl həkimlər vasitəsilə, Allahın köməkliyi ilə bu işi son qoya bilərik, inşallah valideyn inansın, gəlsin, amma özləri də gərək kömək eləsinlər bizə. Doktor, yəni, özləri də terapik üsullarla müalicəsi var? Biz həmişə deyirik, təki dərmana güvənməyək. Təki dərman yox. Uşağı dərman yedizdirmək də çox yedizdirmək də lazımdır. Əlbəttə, bu məsələni gərək bir müddət, uzun müddət dərman və fizioterapi vasitəsilə. Hansı fizioterapi? O fizioterapi ki, düzgün istiqamət versin, sidik sənin trigonu əzələsini biraz yumuşaq eləsin və isfənkterləri gücləndirsin. Xüsusən qeyri-iradi və iradi isfənkterləri gücləndirsin ki, o isfənkterlər say əzələ ilə bağlıdırlar. Möhkəm olsun və buraxmasın. Yadımıza saxlayaq ki, sidik isə bir şar kimindir. Nə qədər onu pifləyəsiniz, böyüksə, həmin qədər də həcmi çoxalar. Biz gələk uşaqlarımıza məşqi, bundan ibarət olacaq ki, deyək, əgər o zaman CD olsa,
cişə meyli olsa ona deyək saxlasın, çalışsın özünü bir yarım saat. 1 saat hətta ən aşağısı saxlasın, sonra gəlsin. Bu bir böyük bir məşqdir bu saxlamaq. Saxlayır özünü uşaq, bu sidik isə həcmi çoxalır. Sonra gedir ifraz edir. Hər dəfə bir 15 dəqiqə bunu artırarkən olar 1 saat. 1 saat artsa, sidik isə böyüsə, həcmi balacadır. Böyük olsa o sidik salmaq qutaracaq. Yəni bu oldu məşqi, fizioterapisi və dərmanı və dedim düzgün istiqamət lazımdır. Həkim düzgün istiqamət versin və bunun da dedim əlbəttə ki biraz maddi cəhətdən də valideynlər ziyan çəkəcəklər, ziyan çəkirlər. Hər gün dur səhər-səhər pastel yumaq, bu vəziyyətdə qorxurlar, nə qonaqlıq verə bilərlər, nə qonaqlığa apara bilərlər uşağı, bu bələdən qutarmış olarlar. Biraz səbir lazımdır. Amma elhamdülillah dedim İstanbul klinikasında da indi fəaliyyət göstəririk. Normal şərait yaratmışıq. Həm ucuz, həm sərfəli valideynlər üçün də deyirəm, gətirə bilərlər, orada müalicədən, müayinədən istifadə edə bilərlər. Amma gəldik, yəni yetmə zamanı. Uşaqlarımızı 10-12 yaş, 13 yaşa qədər, xüsusən oğlan uşaqları, dedim mənim profilim, çox diqqət ilə gərək izləyək uşaqları. İndi təəssüf mənim yanıma gətirirlər, baxıram, 15 yaş idi, amma infantilizm gedir onda. Uşaqda infantilizm. İnfantilizm nədir? İnfantilizm yəni ki, hələ uşaq buluq həddinə çatmayıb. Yaşı buluq həddindədir, amma özü buluq həddinə çatmayıb. Uşaq kimindir, baby face-dir. Orqanlarına baxırsan, baby qalıb, hələ uşaq qalıb. Və bu mükəmməl olacaq axı. Və fürsətimiz azdır. Əgər o zaman ki, androjenlər birdən başlayır pik vurmağa və bədəndə ifraz olmağa, yadımıza saxlayaq ki, bədən, yəni xüsusən cinsi orqanlar quruluşu iki yolla inkişaf tapır. Biri hormon vasitəsilə, biri sinir vasitəsilə. Və biri hormonlar düşür qana, hematogen vasitəsilə gəlir çatır, biri də innervasiyası, sinir sistemi. Əlbəttə, sinir sistemi uşaqlıq zamanı mükəmməlləşir və Allahın tərəfindən bir dəfə bu hadisə baş verir və daha o sinir sistemi bir dəfə əmələ gəldi, ikinci dəfə əmələ gəlmir. Haradasa zədələsə, daha onun düzəltməyi, bərpası çox qeyri-mümkün deyil, amma çox zəif. İkinci fazda ki, təxminən deyə bilərik, olan uşaqlarda, bu Qafqaziya ölkələrdən danışırıq biz ərəb ölkələrdə, onlarda təxminən 11 yaşda başlayır bu inkişaf. Qızlarda 9 yaşda başlayır bu inkişaf dövrünü. O hormonla bağlıdır, mühit ilə bağlıdır, genetik və fenotiplərlə bağlıdır. Amma burada bizim Qafqaziya və Avropa ölkələrdə, bunlarda qızlarda 12-13-də, oğlanlarda 13-14-də başlayır. Amma bunun təməli təxminən 1-2 il öncə, 2 il ondan əvvəl başlayır. Yəni, orada hipotalamus, hipofiz və özür istəyirəm, testislər ya azəri dinlə xayalarda orada bir əlaqə başlayır. Zəncirvari əlaqə, hipotalamus, hipofiz və xayalar, o da hematogen vasitəsilə, yəni qan vasitəsilə. Hipotalamus orada ifrazat eləyir hormonların əvvəl primitiv fazasını. Qana tökür, gəlir hipofizə şəllax vurur, orada follikul stimuleci hormon və luteinizing hormon, onlar qan vasitəsi ilə tökülür, gəlir birbaşa hədəf orqanı tapır. Hədəf orqan kişilərdə xayalardır, testislərdir. Testislər iki vəzifə və iki rol oynayırlar. Orada material gəlir, burada hazır fəhlələr elə bir ki, durub və burada proses gedəcək. Burada zavod buradadır, karxana firma buradadır. Onlar testosteronu götürür, özür istəyirəm, FSH və LH-i götürür, çevirir testosterona. Yəni, orada iki dəstə fəhlə var. Bir dəstə fəhlələr var ki, LH-i, luteinizing hormonu götürür, onu birbaşa testosterona çevirir, qana tökür, o gəlir qaraciyərdə. Gözlənir qaraciyər orada, onları yuxlanır ki, düzgündür ya yox, parçalanır orada. Onlar dihidrotestosteron, enzimlər vasitəsi ilə və ondan sonra bütün oğlanın, cavan oğlanın təzahüratlarını göstərir. Muskullar birdən inkişaf tapır, həmin dihidrotestosteron vasitəsi ilə. Muskul tapır, səsi biraz bəmləşir, buğ, saqqal, boyu artır və olur kişi. O tərəfdə öz orqanları da inkişaf verir testosteron. Cinsiyyət orqanları da inkişaf tapır.
O tərəfdə bir dəstə fəhlələr gözləyirlər onu, elə düşünür. Yəni bu tərəf biz deyirik layidik hüceyrələr, o tərəf deyirik sertoli hüceyrələr və o turbalıqlar. İndi sertoli hüceyrələr və turbalıqlar da götürür FSH, follikul stimulating hormon. Orada testosteron vasitəsilə, o hormonlar vasitəsilə götürür o şeyi dəstə, orada sperma yaradırlar. Orada primitiv spermatitlərdən tutmuş ta spermatositlər 5 mərhələ gedir. Hələ mən istəmirəm çox elmi burada izahat. Orada sperma əmələ gəlir. Yəni bunlar hamısı iki rol oynayacaq. Bir sperm nəsili saxlamaq, bir özünü quruluşunu saxlamaq. Doktor reklamlara ayrılıb reklamlardan Buyurun. Sonra mövzumuzu davam etdirəcək. Kanalı çevirməyin, bizimlə qalın. Verilişimizə qaldığımız yerdən davam etmək istəyirəm. Verilişimizə yeni qoşulan tamaşaçılara qonağımızı xatırlatmaq istəyirəm ki, qonağımız İstanbul Klinikasının uroloq-androloq həkimi Behnam Kazimidir. Doktor, söhbətimizə qaldığımız yerdən davam edək. Bəli, xahiş edirəm. Çox sağ olun. Yenə minnətdaram. Və minnətdarlığımı bildirirəm xüsusən Lider TV-nin tamaşaçılarına ki, vəxt qoydular, izləyirlər bizi diqqətlə. Həmçinin Lider TV kanalını rəhbərliyini ki, bu şərəti biz üçün yaradı. Və həmçinin sizdən çox təşəkkür və minnətdarlığımı bildirirəm ki, belə bu qəşəng bu verilişi açmışsınız. Həm cəmaata maarifləndiririk, həm də özümüzü təqdim edirik ki, vəziyyət nədir və biz nə tər işləyirik və düzgün istiqamət veririk həqiqətən. Söhbətimizi davam edirik, onunla danışırdıq ki, pəs hormon vasitəsilə, hematogen vasitəsilə hədəf orqanlara gedib çatır hormonlar və o yeniyetmə zamanıdır. Amma fürsət dedim azdır. Cəmi ola bilər ki, 15 yaşına qədər hər bir insana, ola bilər bəzən də 14 yaşda bağlanır o hücrələrdə, o reseptorlar itirir. Yəni da inkişaf olmur. Yəni cinsiyyət orqan inkişafdan dayanır. Onu əvvəldən bilmək lazımdır, həkim yuxlamalıdır, baxsın, bilsin. Əgər bunda uşaq olan uşaqlar xüsusən kök saxlayırlar uşaqları, bu mənasız hərəkət deyəndə valideyn xoş deyir ki, uşağım kökdür, nəm topuşdur, çox yeyir, hərəkət eləmir, oturur televizor qabağında, planşet verirlər biləsinə, hərəkətsiz saxlayırlar indi uşaqları. Həmin o hərəkətlər bayaq səbəb olur ki, uşaq kök olsun, kök olanda o artıq pi vəzlər, hamısı qarın ətrafında, batek və yan ətraflarında deməli, döş ətrafında orada bütün o ağ pivəzlər hamısı hormonları geri çəkdirir, prolaktin qalxır, estrogen qalxır, testosteron düşür səviyyəsi aşağı, xüsusən olan uşaqlarda və bu inkişafdan geri qalır. Uşağa gətirirlər 10 yaşlıdır, 80 kilodur, 85 kilodur və bunu dəqiqən o zaman onu maarifləndirmək lazımdır, iş çətin olur, ona gələk diyet verəsən, diyetə tabi olmur uşaq, inkişafdan geri qalıb, sünnəti geri gedib onun qarın nahiyyəsində baxırsan, görürsən, heç inkişaf yoxdur bunda. Valideynlər tövsiyəm odur ki, uşaqları idmana meyli eləsinlər, amma uroloq-androloqun məsləhətindən qaçmasınlar. Yəni, lazımdır ki, düzgün bir istiqamətə gəlsinlər. Əgər görürsünüz ki, bu uşaqlarınızda belə vəziyyət var, atası, biraz utancaqdırlar da uşaqlar, atası bildirsin anasını, anası bildirsin atasını ki, bəli, mən bu vəziyyəti görürüm, bunda bunu həkimə müraciət vermək lazımdır. Düzgün istiqamət gətirsələr, inşallah biz də onların xidmətində olarıq, həm ucuz olar, çünki birinci tez başlasalar, həm ucuz olar, həm dərman az istifadə olunur, həm də uşaq tez sağalır və bəhrə görür valideyn. Xahiş edirəm ki, bu mövzunu biraz diqqətlə yanaşsınlar.
O tərəf yeniyetmə zamanından sonra uşaqdır, gənc olur, buluğ həddinə çatır, validin çətrin altında qalmır da uşaq. Da uşaq gedir, dost var, tanış var, gedir. Bəzən uşaqdır, orada maraq var. Gedirlər, mən çox görmüşəm ki, yəni insan gələ həvəsinə cavab versin. Cinsi əlaqədə olurlar, şübhəli çoxu. Mən görürəm və bizim yanımıza gəlirlər. Orada xəstəlik tuturlar uşaqlar. Heyfdir, cavan, gənc uşaqdır. Oldu, mən demirəm ki, bunlar gərək cinsi həvəslərinə cavab versin, amma düzgün istiqamət lazımdır. Yenə orada validin deyə bilmir uşağına. Amma uroloq, androloq lazımdır ki, uşağa başa salsın ki, budur, budur, belə normal hərəkətləri göstərsin, uşaq ziyan çəkməsin, gələcəkdə problem olmasın. Uşaqlar infeksiya tuturlar. Əlbəttə, söhbət infeksiyadan gedir, kanaldan gələn infeksiyadan. STD deyirdilər qabaqca. Yəni, sexual transmitter disease-lər. O infeksiyalar hamısı səbəb olur ki, kanalı zədəliyir. Kanalın ucundan yuxarıya qədər ascending yolundan və ya descending yolundan, aşağı yolundan düşürlər və orada kanal uretrit əmələ gətirir, epididimit əmələ gətirə bilərlər, epididimi orkid əmələ gətirə bilərlər və bunlar hamısı kanalı olan uşaqlarda zədəliyir, sonsuzluq əmələ gətirir, yolları bağlayır, xüsusən əgər xlamidiya trikomatais ilə bağlı olsun. Əlbəttə, orada oroplazma və mikoplazma da çox rol oynayır, orada tək hücrələr də var. Amma çoxu indi biz görürük ki, qonokoklarla əlaqədar problem olur və bunda indi hal-hazır bunu iki dəstəyə bölünüblər. Qonokok və qonokok qrupu və qeyri-qonokoklar. Qeyri-qonokoklar, dedim, xlamidiya, oroplazma və mikoplazma. Viruslar, xüsusən sitomegalo virus və herpes, type 1 və type 2-si, ikisi də əlamətləri və təzahüratları var. O əlamətləri bildirməliyik, həmçinin göbələklər. O dəstədə qonokokların sər dəstəsi, başı, dedim, o diplokoklar və qonokok özü orada böyük bir problem törədir. Səbəb olur, discharge olsun. Yəni, səhər-səhər duranda ifrazat var. Sünnətin üzündə yapışqanlıq əmələ gəlir bunlarda. Qaşınma var. Əgər herpes ilə əlaqədə olsa, səpkilər olur. Göynəmələr, yandırmalar, əlamətləri. Baxın, sadəcə olaraq bu əlamətlər, yəni kanal və sidik kanalın sistemin ifrazatı problem. Orada tez-tez sidiyə getmək, göynəmələr, yandırmalar, cavanlarda qaşınmalar, bel ağrıları, Reiter sindrom ola bilər ki, xlamidiya ilə əlaqədə olsun. Hətta dizdən, diz, bel, hətta gözdə konektivit əmələ gələ bilər. Bunlarda başlayır dəridə qalınlaşma, səpkilər əmələ gəlmək, saç tökülmələr. Bunlar, çünki burada dəyişikliklər çox olur. Amma çoxu burada orkid və epididimit və epididimi orkiddən söhbət gedir ki, bunlar biraz bu hadisə biraz qərib baş verir, amma cavandır, həmiyyət vermir. Bu qalır, bunlar xroniki olur. Xroniki vəziyyətə çevirəndə onun həlli çox çətin olar. Çox çətin. Çünki bunlar hüceyrə daxili sayılırlar və hüceyrə daxilində qalırlar. Nə qədər də antibiotik verirsən bilələrinə, nə qədər də dərman verirsən, bir aydan sonra sağalır, bir aydan sonra gəlir yanına ki, doktor, həmin tasam, həmin həman. Ona görə validinə xahiş edirəm ki, cavanlarınıza biraz da məlumat, biraz da marifləndirin ki, əgər belə hadisələr baş verir, gizlətməsinlər. Ya qonşunun sözü ilə, kimin dostunun sözü ilə gedib iki dənə antibiotik vurdurub, keçməsin o üstündən. O qalıb xroniki olacaq, o əlamətləri ki, dedim, əgər qalsa, kim də cavanda gərək onun üstündə düşsün. Çünki bunu bir-birinə yönədirə də bilərlər. İki partner və təəssüf ki, bu sayı çox olacaq, mikrobun sayı da çox olacaq. Sistit olacaq xanımlarda, çox mən görürəm xanımlarda sistit və dərman olmayan sistit. Orada sidiksədə zədəliyir, sidiksənin içində də problemlər əmələ gəlir, həmin o mikrob infeksiyaya səbəb olur, daş da əmələ gəlsin, daşların ətrafında o topa şəkilində mikrob sayı çox olur, vizikulit əmələ gələ bilər və dedim, xayalarda zədə gedir, spermin faizi aşağı olur, mühiti dəyişir, spermin rəqs hərkəti çox zəif olur və spermatoqramanı alanda görürsən ki, burada aqlotinasiya əmələ gəlib, topa şəkilində spermlər bir-birinə yapışırlar, hərəkət yoxdur. Ya onların içində qəti leukositoz olmamalı idi, onların mühitəyində leukositoz götürüb, pH mühiti dəyişir, turşu mühiti ya qələbi mühitə çox meyli olur, təəssüf ki, və sperm ölür orada, mühitdən, öz mühitindən ölür. Spermin hərəkəti düşür, morfolojisini itirir və gəlirlər bizim yanımıza, baxır, deyir ki, bəli, normal spermim mən spermin faizi belədir, 60% spermim var, amma görürsən ki, ailə qurulub, məsələn, neçə ildir uşaq gözləyir. O bilmir ki, 60 milyon sperm də olsa, 60% sperm də olsa hətta burada qeyri-müfid, yəni faydəsiz spermlərdir, ya aqlotinasiya şəkilindədirlər, ya ki, morfolojisini itirib, ya mühit dəyişib və inşallah bir dəfə də bu spermin mühiti ilə və spermoqram
spermada niyə spermoqram eləyirik və nədən nələr lazımdır orada və dünya səhiyyə orqanizmi WHO hansı qanunlara deyib ki, onlara tabi olmalıyıq ki, spermimiz düzgün olsun və bir individual olaraq bir kişi fərd kimin hardasa evləndi desin ki, bəli, mənim bu faktorlarım hamısı düzgündür. Həkim buna peçat vurub ki, bəli, bunda bir problem yoxdur. Onu da geniş bir inşallah bir mövzudur və ondan danışarıq, bəli. Amma onu yenə də deyirəm, əgər bu vəziyyətdə də varsa, gələ müraciət eləsinlər. Bu mikroblar ki saydım, bu əlamətlər ki dedim, bunlar hamısı qarşını almaq mümkündür. Xüsusən yeniyetmə zamanı. Toxunaq indi bu həmin bu cavan, bu gənc gətirir valideyninə gizlədir, demir. Bu yavaş-yavaş yetkindir, bunu evləndirirlər. Bu sonsuzluq mövzusu buradan başlayır. Gördün, əvvəldən danışdıq, uşaqlıq zamanı nətər oldu, infantilizmdən nətər başladıq, gəldik bura. Bu mövzu indi bu iki gənc tanış olurlar bir-birinə, məhəbbət ilə, sevgi ilə tanış olurlar. Nə qədər yaxşıdır ki, bu tipi cəhətdən də tanış olsunlar. Əlbəttə indi görürəm ki, əlhəmdülillah respublikamızda bu nikah qarşısında qabağında əvvəlcə analizlər gedir. Amma nə qədər yaxşıdır ki, hələ o nikaha getməmişdən öncə bir uroloq, androloqa müraciət eləsinlər. Ona biz düzgün istiqamət verək. O nədən ibarət olar? Çox sadə olar. Bu bir dənə müayinədən heç nə itirmir. Bu gənc bir cavan, bir məsələn oğlan tərəfində mən öz profilimi deyirəm. Mənə müraciət eləsə sadəcə olaraq bir uroloji yuxlanış, bir sidikdən yaxmadan analiz vermə, əgər hardasa şübhəli olsa. Bir də spermatoqramma və bir dənə uroloji ultrasəs müayinəsi. Orada hər şey bəllənənir və bu nəqət heç bir summa da aparmır. Amma əvvəlcə özünü sığortalayır. Əgər harasa bir problem olsa, həkimə desin, açıq ki, bəli, filan zamanda məndə bu xəstəlik oldu, belə əlamətlər oldu, belə ifrazat oldu, oynağım ağrıdı, bel ağrısı tutdum, yaxud ki, bir hansı bir səpkilər oldu, dəyişikliklər oldu, ifrazat var idi, iynə ilə qutardım. O, ola bilər ki, onun izi indi də qalmış ola. Onu gərək həkim aydınlaşdırsın. Əgər varsa, üstünü qəşəng açsın, kökdən müalicə eləsin ki, bu uşaq bir problemsiz qabağa geçsin. Görürsən, çox ucuz başa gəlir, həm də sadə gedir, dərman da istəmir. Amma təəssüf bizə müraciət eləyənlər evlənirlər və evləndən sonra müraciət edirlər. Orada 2-3 problemlə rastlaşırlar və mən təəssüf edirəm. Çoxu da gedirlər, ora-bura çox xərcləyirlər. Sonra o zaman bizim yanımıza gəlirlər ki, özləri də deyirlər, səni deyib gəlmişik. Mən də həmişə deyirəm, ya əvvəl hər şey gərək Allaha deyəsiniz, mən bir vasitəyəm. Amma həkim gərək düzgün istiqamət versin, səvadlı həkim olmalıdır, bu işin təcrübəli olmalıdır. Hər həvəskara da deyə bilmərik ki, bu işi eləyə bilir. Əlbəttə deyirəm, mütəxəssis də çoxdur, mən deyirəm, amma çoxdur. Amma düzgün mütəxəssis düzgün istiqamət və müraciət lazımdır, bu əqlin şərtidir ki, düzgün istiqamətə gedin. Mənə müraciət edirlər, görürəm 3 ildir, 4 ildir, 5 ildir. 18 il ailədirlər, bunlarda evlad olmur. Baxırıq, yuxlanırıq, görürük ki, bəli, bunlarda problem əvvəldən olub, onun üstünü aşmayıblər, deməyib. Çoxu görürəm ki, məsələ edirəm, oğlanda qüsur var, inkişaf qüsuru var. Onu deməyib, indi çox çətin bir məsələ olur. Azoospermiya olub, spermiya olmayıb. Burada bir böyük problemlər olub, kanalında zədələr olub. Ya şəkər problemlə vasitəsilə spermi geri çəkir, sidik hissəsinə tökülür. Və retrograde ejakulate edirlər ona. Retrograde ejakulate var bunda. Yəni, əsəb ilə əlaqədər bunda problem var imiş, amma bunları bildirməyib. Sonra biz çalışırıq bunun həllini. Əlhəmdülillah, Rəbbil aləmin, şahid də olmuşsunuz ki, dəfələrlə, uğurla biz bu işi başa vurmuşuq. Deyirəm, ola bilər, müalicədən baxırıq, görürük, 2-3 form problemlə gəlir. Ya spermi ilə əlaqədər problem, ya spermin mayalanması ilə əlaqədər problem, ya faiz aşağı olub problem, ya hormonlar vasitəsilə. Bu, bir kişinin sonsuzluğu 3 hissədən, 3 yerdən baxmaq lazımdır. Biri yuxarı hissə, dedim, beyinlə əlaqədər, beyin, sinir və hematogen, biri xaya və biri xayadan sonra problemləri. Mən yuxarı hissəni dedim, əgər ifrazat oldu, FSH, LH necə gəlir, qan vasitəsi ilə gəlir. Biri də var, gəlir xayanın içində problem. Ola bilər, dedim, kriptorkidizm olub, bildirməyiblər. Uşaqlarda sivinka zamanı, uşaqlıq zamanı və xüsusən 10 yaşdan sonra, 12 yaşdan sonra sivinka tutmaq xaya udar vurur. Çoxu görürəm ki, əskərlikdə bu vəziyyətdə düşürlər. Udar vurur olaraq, xaya orkit olurlar. Və o orxid səbəb olur ki, spermin faizi yoxa çıxsın heç və. Ola bilər qətir yoxa çıxsın, ola bilər 50% aşağı düşsün. Bu problemlə rastlaşıb, amma düzgün istiqamət verməyiblər buna.
Bunda sonsuzluğa gəlir. Bəli, sonsuzluğa. Bu xayanın bir problemidir. Yəni bu xəstəliklər, infeksiyalar ki dedim, hamısı xlamidiya, uroplazma, mikoplazmalar, gonokoklar, hamısı xayanı ya E. coli, bağırsaq çopları hətta xayanı zədələyirlər və o xaya problemi olur. Ola bilər xaya anadan gəlmə dedim. Orada genetik dəyişiklik olub. Ana elə anabolik dərmanlardan istifadə edib uşaq bətnində olanda o ziyan qoyub, xaya inkişaf tapmayıb. Xayanın içində problemlər var. O sertoli hüceyrələr əmələ gəlmir. Ya laidik hüceyrələr yoxdur, ya o turbalıqlar yoxdur. Yaxud xayanı yuxlayırsan, görürsən kanallar yoxdur. Epididimitdən sonra kanal Vazdefran kanalı yoxdur. Yaxud ki yuxarıda vezikul seminal əmələ gəlmir. Ya prostatda bir problemlər var ki, orada spermi məhv eləyir. Görürsən bunlar hamısı xayanın problemləri. Xaya genetiklə əlaqədar ola bilər problem olsun, sindromlar olsun, ola bilər ki Klinefelterdən tutmuş, Noonan sindromdan tutmuş və başqa Turner sindromlarından tutmuş xayanın özü problemlidir. Yəni genetiklə əlaqədar, yaxud ki hormonlar vasitəsilə hormon gəlib ona çatmıb, yeni yetmə zamanı valideyn diqqət eləmir, uşaqlıq zamanı yuxarıda qalıb əməliyyat eləmiblər, bilmiblər. Bu xayanın problemi. Amma xayanın sonrasında da dedim, ola bilər kanal yoxdursa, anadan gəlmə. Bunlar xəstəliklər var ki, kartajenez sindrom deyirlər. Kartajenez sindrom elə bir xəstəlikdir ki, orada bu turbaların içində o tüklər yoxdur ki, spermi yola salsınlar. Göndərsin yuxarı. Cystic fibrosis xəstəliyi. Əsas vəbşə orada kanal əmələ gəlmir bunlarda. Onlarda yuxlamaları da ayrıdır, tərdən yuxlamalıyıq ki, görək bu aya burada kolor, xlorla, nəmnatri ilə nə tər vəziyyətləridir və o istəmirəm dedim, elmi cəhətdə nəsə lazım olsa gəlib müraciət edə bilərlər. İstanbul klinikasında yerləşirəm, gəlsinə elmi cəhətdən də bunlara biz izahat verək ki, nə olub. Amma ola bilər dedim, xayadan sonra epididimitdən problem olsun. Ola bilər kanalda problem olsun, ola bilər vezikulit, heç vezikul seminal olmasın, vezikulit ya problemləri olsun, vezikul bağlantı olsun, daşlar əmələ gəlib orada, yol yoxdur. Spermi yoxlayırsan, xayada yoxlayırsan şeyin vasitəsilə, biopsi vasitəsilə var, amma mayada yoxdur. Görürsən, bu göstərir ki, anadan gəlmə kanal əmələ gəlmir. Uzun müddəti 10 ildir bunlar müalicə alıblar, pullarını töküblər, amma hansı bir həkim getirib bunlara bir dənə fruktoz çək eləmir, bir dənə bunlara bir dənə MRT salmıb ki, bunlarda kanal var ya, yox. Bir dənə sadə, bir dənə şeylə bu bütün hər şey aydınlaşırdı. Amma çox uzun dərə gedirlər, ora-bura xəşdirlər və sonra gələndə deyirlər ki, ancaq səni deyib gəlmişik və istəyirlər ki, bu bir günə bu problemi həll eləyək. Doktor, çox üzr istəyirik. Telefon zəngimiz var. Alo. Alo. Salam, mələk. Salam, buyurun. Doktor, salam. Doktor, salamlayıram. Aleyküm, salam. Yalla, hoş görürük. Doktor, size bir müracaat edin. Bu konuşum da var idi. Buyurun. Bu konuşum deyi ki, öz adını aktarır da böyle göre. Ne deyi? Değil. Sualınızı bir de tekrar edin. Biraz bazı, biraz aydın danışık o tamam. Diyorum ki, konuşum ben müracaat edin ki bu doktorun zengine göre. Konuştu buna müracaat yani, edip ki... Bu öz adını akma baş verir de bunda. Akma baş verir. Bəli, bəli. Oldu, oldu. Doktor, sualınız var? Bəli, bəli. Yox, yox, yox. Bax, indi yəqin ki, məndə açıqlamasını verməyir. Axma, bəli. Əgər axıntı olsa hansı bir xəstədə, yəqin ki, o xəstəlik tutub, aydın açıq. Ya birinci şübhəli əlaqada olub, şübhəli əlaqada olub və onda gərək 100% o partneri ilə bir yerdə müalicə olsunlar. Bir. Yəni axıntı dedim, iki faza, iki cürə olacaq. Ya gonokok dəstəsinin vasitəsilə, ya qeyri gonokok. Ya xlamidiya olacaq, ya gonokok. Əgər gonokok olsa, o biraz o maye elə sarı fason olacaq. Amma xlamidiya olsa, ağ fason olacaq. Amma ikisi də yapışqanlıq. Bu əmələ gətirir. Amma gərək ikisi də bir yerdə. Özü də partneri də bir hər bir görüşdə, əgər oğlanda bu problem olsa, hər bir görüşdə 70% qadına köçürdə bilər. Əgər qadında bu problem olsa, hər bir görüşdə 30-40% ola bilər ki, kişiyə köçürsün və əlbəttə burada deyir ki, kişiyə bu axıntı var. Yaxud ki, soyuqlama var, soyuğa məruz qalıb, soyuqda qalıb, orada başqa məsələlər ola bilər. Amma müraciət eləsin, İstanbul klinikasında, orada mən sizin xidmətinizdə varam, onun düzgün istiqaməti var, əkmələr var, onu əkirik və onun fazasını bilirik, hansı mikrobu tapırıq və düzgün istiqamət dərman inşallah bu vəziyyətdən xəlas ola bilər. Buyursun. Alo. Alo, salam. Salam, əleyküm. Buyurun. Doktoru da salamlayıram. Mən də sizi salamlayıram. Salam, əleyküm. Doktor, Siyazə rayonundan deyiləmişik, nə oxardı? Harda? Doktor, məndə uşaq... Buyurun. Buyurun. Məndə uşaq 7 yaşı olacaq.
Bəli, bəli. Bu gecələr hələ ki, CD-yə gedirdilər, iki dəfə, bir dəfə, ən aşağısı bir dəfə gedirdilər. Ay, sağ ol, hə. Bunu yəni, heç bir həkimə də göstərməmişim. Nöfər müəllim, mən sizdən soruşum, əvvəldən əzəldən belə idmiş, ya tazaçdan bu başlayıb bu hadisə? Yox, yox, hələ uşaqlıqdan əvvəldə o. Bəli, uşaqlıq. Mən dedim də o... Doktora başqa sualınız yoxdur ki? Yox, hələ... Onu dedim. Təşəkkür edirik sizə. Çox təşəkkür edirəm sizə. Bax mən dedim, bu iki faza ola bilər də. Biri primitiv, əvvəldən əzəldən uşaq pampersdən ayrılanda uşaq davam eləyir istatmağın yerini və orada ola bilər ki, dedim, yuxarıdan antidiuretik hormon, böyrək yuxlanmalıdır. Əgər uşaq nevrolojidir, onu yuxlanmalıdır və sonra uroloji, yəni sidik səsini, böyrəyi, böyrək kanalları, onlar hamısı və sfinkterləri yuxlanmalıdır və 7 yaşı var. İndi biraz yaş da çoxdur. Nə qədər uşağın yaşı çox olanda həmin qədər formalaşır sidik səs və sfinkter və onu o vəziyyətdən çıxartmaq, geri aparmaq və təzəcədən düzəltmək biraz çətin olur. Biraz da zaman aparır. Nə qədər yaxşıdır ki, 5 yaşdan sonra əgər valideyn görür ki, yox, bu məsələ ilə dözə bilmir, mütləq müraciət eləsin, nə yaxşı ki, İstanbul klinikasına müraciət eləsin və orada biz onun xidmətində varıq. Həm ucuz başa gələcək bu iş, əgər nə qədər tez olsa, həm də keyfiyyətli olar. Doktor, bir dənə zəngimizə qulaq asın. Buyursunlar, buyurun. Alo. Alo, salam. Salam, xanım, buyurun. Doktoru salamlayıram, sağ olun ki, bizim işlərimizdə doktor maraqlanır. Nəvəmə aid sual vermək istəyirəm, doktor. Nəvəmin 1 yaş 4 aylıqdır. Haradasa 3 aylıq olanda mən hiss elədim ki, bu uşaqda, üzr istəyirəm, bağışda xayası yoxdur. Heç ümumiyyətlə görünmür. Apardıq həkimə, həkim dedi ki, ola desin ki, bu uşaq özü özünü qoruyur, gizlənir. 1 yaşında çıxacaq. İndi 1 yaş 3 ay 4 aylıqdır uşaq, uşaqda ümumiyyətlə xaya olan şey yoxdur. Aynen. Xayiş eləyirəm. Bəli. Sizə bir məsləhət verin. Buyurun bacım. Mən təşəkkür edirəm zənginizə. İki tərəf yoxdur da yəqin ki deyir. Çox pis. Dedim 90% bir tərəfli olur. Kriptorkidiz və də sağ tərəfində olur. Dedi ümumiyyətcə yoxdur. Ümumiyyətcə yoxdur. Və iki tərəfdir. Və bunu deyir indi mən elə bildiyim ki deyir 1 yaş 3 aylıq. İndi vaxtıdır. Əgər bu problemlə bağlı doğrudan həqiqətən yuxlanmısınız və yoxdur xaya, uşağı otuzdurursan, təşdə vanda oturursan, normal temperatur bir az, məsələn 38-37, 40 dərəcəyə qədər saxlayın, görün əgər əl dəyir xaya, olur gəlir kisiyə düşür, ya yuxarıda qalıbsa, onda biraz zaman verək, 4-5 aya zaman verək, olsun yaş yarıma qədər. Amma yox, əgər gətirsin, baxaq, bunu baxmaq lazımdır. Baxaq, əgər doğrudan dedim, 3 yerdə qala bilər. Biri var ki, qarın boşluğunda qala bilər. Çox çətin olar, əməliyyatı da çətindir. Biri var ki, kanalında qalır, 3-ün bir hissəsi yuxarıda, o nisbətən, biri də var, 3-ün bir hissəsinin aşağıda, düz kisənin başında qalır. O əməliyyatı sadə olacaq. Gətirsin, baxım, eləyirik inşallah bu planlarla, planımız da çoxdur. Normal tekniklərlə də istifadə eləyirik biz və bu vəziyyət, bunun uşağın gələcəyini, bu indi görürsünüz də, bu gələcəyinə xələl olmasın inşallah. Gətirsin, baxaq. Bəli. Əgər sən yoxdursa, mən bu sonsuzluğa toxunmuşdum. Bəli, bəli, sonsuzluq pəs dedim, gəlirlər bizə müraciət eləyirlər. Biri bu vəziyyət spermlə əlaqədar və orada faza qoyublar üstündəki azoospermdir, oligoospermdir, oligoastenoospermdir, yəni hərkəti yoxdur və elə faktorlar deyirlər, xəstə çaşır, bilmir. Amma gərsinlər, müraciət eləsinlər, onlara da izahat verək deyə dedim, bir başqa bir verilişdə spermatoqramla bağlı bir çox mövzudur və qəşək deyəcək. Biri də var ki, gəlirlər bizə müraciət eləyirlər zəifliklə əlaqədar. Ailə ilə münasibətdə ola bilməyib. 3 il, 4 il ailə ilə münasibət ola bilməyib. Gəlir, utanıb da deməyib. O qədər görür ki, daha toquşma nəticəsi ilə, daha belə o gedib o tərəfə, bu gedib bu tərəfə ayrılmaq səviyyəsində bizə çatırlar. Ya, nədir? Soruşuram, deyirəm, bəli, bunlardan əlaqə yoxdur. Bu nədən əmələ gəlir? Bu ondan əmələ gəlir ki, bu xüsusən oğlan uşaqlar. Bax, qızlarda belə bir problem yoxdur. Çox nadir halda görür ki, qızlarda problemlər var, vaginismus var. Belə planlar var ki, onları ginekoloqlarımız məsləhətini verirlər. Mənim profilim oğlan uşaqlarının üstündədir. Dedim, yeniyetmə zamanı lazımdır androloq. Onlara başa salsın ki, cinsi həvəsinə nə təcavab versin. Səhv yoluna addım atırlar. Çoxu özü istəyirəm, dönə-dönə. Özləri anonimlə şəkilində özlərinə məşğuldurlar. Sonra elə bir ki, yaxşı normal yemək qoysan bunun qabağında bu yiyə bilmir. Çünki bu, öyrənib ki, düz əvəzində yeməyə qum səpir. Bütün dişlərini xarab eləyib. Yəni, öz-özünə o qədər məşğul olub ki, dən normal əlaqəyə düşə bilmir. Qorxur, həyəcan çəkir, filan eləyir, ya onlarda ereksiya disfunksiya əmələ gəlir, ya bunlarda ejakulator problemlər əmələ gəlir, ya vabşə o qədər həyəcan var ki, bunlarda impotens
impotentlik əmələ gəlir. Bunlarda əgər varsa, deyirəm, yenə də xahiş edirəm, əgər bu problemlər sizdə varsa, evlənməmişdən öncə müraciət edin. Bir neçə ay əvvəl, çünki bunu öz normal vəziyyətə gətirmək biraz çətindir, biraz zaman aparacaq. Həm psixoloji cəhətdən gələn onun üstündə çalışaq, həm fizioloji cəhətdən, həm anatomik cəhətdən, həm bir uroloq, androloq məsləhətimizi verək, dərmanlarımızı verək və bu da çətin olar. Bəs tək sonsuzluq tək o deyil ki, sperm getsin mayalanmasını eləsin, eləməsin. Ya folikul var, hər ay folikul buraxır bu xanım ya yox. Xeyli adətlər, ənənələr, fizioloji hərəkətlər, bütün hamısı bunlar rol oynayır. Və bunları gərək valideynlər uşaqlarına desinlər, əgər utanırlarsa, düzdür, biz elə bir millətik biraz utanırıq. O yaxşıdır, o bizim yaxşı xasiyyətimizdir. Amma burada bizim ziyanımıza gedir. Və evləndirirlər, toy gecəsi o qədər olub, mən gəlirəm, gözləyirlər, amma yoxdur. Bəs kişilərdə də xahiş edirəm bu problemi. Heyf oldu prostat bağlı danışa bilmədim. Gələn səfər inşallah. Bəli, inşallah növbəti görüşlərimizdə sizdən yenidən görüşəcək. Hörmətli tamaşaçılar, sağ olun, növbəti görüşlərimizə dək. Hər gün eyni vaxtda, eyni zamanda sizin səhhətinizin qayğısına mən qalacağım. Gülnarə Feyruzquzu. Görüşənə dək.